Ay. Bilgi Han'la beraber bu oyunu, oyuncağını düzeltti. Bak, belənçi formada həm dönen, yuxarıdan dönen bir dairesi var. Həm çarpaz kəsişən nöqtələri var. Həm də bir yerdən atlanmaq yeri var. Orada fikir verirsiniz. Baxın, burada maşın gəlir. Sürətlə gələn maşın buradan atlanır. Düşür aşağı. Ve daha sonra elə bir şekilde bu çapraz yol keçməlidir ki, diğer maşından toqquşmasın. İkinci maşında yukarıdan gelen de bunlar toqquşmasın diye ayrı-ayrı vaxtlarda keçməlidirlər. Onun için bunların arasındaki yol uzaqlıqlarını birbirinden fərqli edirik. Gördün video?